Ağır bir tebiinin söhbet var verilişinin növbəti qonağı müğənni Dilarə Kazımova olub. Maraqlı açıqlamaları ilə diqqət çəkən müğənni açıq-saçıq şəkillərindən danışıb. Birinci açıq-saçıq şəklimi paylaşanda Instagramın mesaj bölməsi dağılırdı. Şəkillərlə bağlı pis şərhlər olmaqla yanaşı yaxşı şərhlər gəlirdi. Artıq şəkil paylaşanda tənqid edənlər yoxdur. Çox maraqlıdır. Belə başa düşdüm ki, insanlar artıq öyrəşiblər.